Ermənistanın ex-prezidenti, şərəf duyuran blokunun faktiki lideri Serj Sarkisyan, Ermənistan, Azərbaycan və Rusiya arasında imzalanan üçtərəfli sazişdə bəndlərin birində qeyd olunan Naxçıvanla Azərbaycanı birləşdirən Zəngəzur dəhlizi haqqında fikirlərini dilə gətirib. Ex-prezident bildirib ki, biz heç kəsə dəhliz verə bilmərik. Regionda kommunikasiyaların açılmasında problem yoxdur. Amma hansı dəhlizdən söhbət gedir? Yəni, biz Azərbaycana dəhliz verməyə məcburuq. Hansı sənədə əsasən? Hansı razılaşmaya görə? Niyə? Biz Paşinyan hakimiyyətinə qalib gəlsək, heç bir dəhlizdən söhbət gedə bilməz deyə Sarkisyan əlavə edib.